Salam hörmətli tamaşaçılar, efirdə TV Xəbər, studiyada Aydın İsmayılovdur. Əvvəlcə anonslar. Kəlbəcərdə tikinti, təmir və bərpa işlərinə 80 milyon manat ayrıldı. Prezident İlham Əliyev sərəncam imzaladı. Ermənistan və havadarlarının növbəti fiyaskosu. Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasında Azərbaycanın ərazi bütövlüyünə hörmət ifadə olundu. Ukraynanın azad edilmiş ərazilərində Ermənistan istehsalı olan piyada əleyhinə minalar aşkar edildi. Kütləvi yığımına başlanan günə baxan, su üzünə həsrət qalan bitkinin tovuzdakı problemləri İTV Xəbərdə. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçularının bir qrupunun təltif edilməsi haqqında sərəncamlar imzalayıb. Sərəncama əsasən Azərbaycan Dövlət Sərhədinin mühafizəsinin təmin edilməsində, ölkənin ərazi bütövlüyünün qorunub saxlanmasında və sərhəd mühafizə orqanları qarşısında qoyulmuş tapşırıqları yerinə yetirərkən fərqləndiklərinə görə 53 nəfər orden və medallarla təltif olunublar. Dövlət başçısının digər sərəncamı ilə 2 nəfərə general-mayor ali hərbi rütbələr verilib. Prezident İlham Əliyev Kəlbəcər şəhərində tikinti, təmir və bərpa işləri üçün maliyyə vəsaiti ayrılması haqqında da sərəncam imzalayıb. Sərəncama əsasən Kəlbəcər şəhərində tikinti, təmir və bərpa işlərinin layihələndirilməsi və həyata keçirilməsi məqsədi ilə Şərqi Zəngəzur İqtisadi rayonunda 2 saylı bərpa tikinti idarə etmə xidməti publiki hüquqi şəxsə 80 milyon manat vəsait ayrılıb. Azərbaycanın ərazi bütövlüyünə hörmət, Ağdam yolundan istifadə və vəziyyətə nəzarət etmək. Bütün bunlar Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasındakı ölkələrin faktları qəbul etməsi ilə nəticələndi. Ermənistan diplomatiyası Təhlükəsizlik Şurasının iclasında bir daha fiyaskoya uğradı. İclasdan çıxan nəticə isə odur ki, Qarabağda yaşayan əhali Azərbaycanın şərtlərini əsas götürərək danışıqlara nə qədər tez getsə bir o qədər də özləri üçün də yaxşıdır. BMT Təhlükəsizlik Şurası Azərbaycanın Qarabağ İqtisadi rayonundakı humanitar vəziyyətlə bağlı Ermənistanın müraciətinə dair iclas keçirdi. Ermənistan Təhlükəsizlik Şurasından növbəti dəfə öz şantaj kampaniyası üçün istifadə etmək istəsə də yalanlarıyla üz-üzə qaldı. Əgər Ermənistan yardım etmək istəyində səmimi olsaydı, bu dərhal baş verərdi. Həqiqətən də bir neçə gün əvvəl Təhlükəsizlik Şurasının bəzi üzvlərinin fəal iştirakı nəticəsində praktiki olaraq bu mümkün idi. Bu təkcə Ermənistanın imtinası nəticəsində baş tutmadı. Ermənistan məsələni həll etmək niyyətində deyil. Bunun əvəzində beynəlxalq səviyyədə manipulyasiya və çaşqınlıq səylərini davam etdirmək məqsədi ilə regionda gərginliyi süni şəkildə alovlandırır. Azərbaycanın ortaya qoyduğu mövqe isə bir sıra ölkələr tərəfindən də dəstəklənib. Problemi kontekstə uyğun həll etməliyik. İlk növbədə Azərbaycanın qanuni maraqlarını nəzərə almaq lazımdır. Həmçinin Azərbaycanın suverenlik hüququna hörmət etmək lazımdır. Azərbaycan artıq Laçın dəhlizi, Laçın yolunun sui-istifadəsindən, o cümlədən qanunsuz silahlı birləşmələrin, silah sursatın, piyada əleyhinə minaların daşınmasından narahatlığını bildirib. Lakin Azərbaycanın bu narahatlıqları nəzərə alınmayıb. Tərəflərin qonşuların suverenliyi, ərazi bütövlüyünə hörmət etməsi, mübahisələrin dinç yolla həllinə hazırlıqlı olması çox vacibdir. Hər iki tərəfin kompleksli sülh müqaviləsinə nail olmaq üçün uzunmüddətli danışıqlar planına sadiqliyini alqışlayırıq. Söhbət humanitar məsələdən gedirsə, bütün variantları nəzərdən keçirmək lazımdır. Bura digər yollar, həmçinin təklif olunan Xankəndi-Ağdam yolu da daxildir. Fransanın BMT-dəki nümayəndəsi isə gözlənildiyi kimi Makronun tapşırığına uyğun olaraq ermənidən daha çox erməni olmağa çalışdı. Braziliya nümayəndəsi isə bildirdi ki, ölkəsi Azərbaycan və Ermənistanın ərazi bütövlüyünə hörmət edir və Qarabağa Ağdam-Xankəndi marşrutu da daxil olmaqla maneəsiz keçidin tərəfdarıdır. O ki, qaldı Rusiya tərəfinin çıxışına. Rusiya sülh məramlı kontingenti Qarabağ əhalisinin lazımı mallarla təmin etmək üçün Ağdam-Laçın marşrutu da daxil olmaqla bütün mövcud imkanlardan istifadə edir. Problem Bakı ilə İrəvan arasında həll olunmalıdır və kənardan tətbiq edilən heç bir sxem bu prosesə kömək etməyəcək. Ermənistanın təşəbbüsü ilə keçirilən BMT Təhlükəsizlik Şurasının iclasında Azərbaycanın haqlı olduğu bir daha təsdiqləndi. Ermənistanın dünya ictimaiyyətini aldatmaq cəhdi isə yenidən uğursuzluqla nəticələndi.
Ermənistanın başnaziri Nikol Paşinyanın bugün hökumətin iclasında çıxışı zamanı Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasında aparılmış müzakirələri və üz dövlətlər tərəfindən səslənmiş bəyanatları təhrif etməsi bir daha göstərir ki, Ermənistan növbəti dəfə düçar olduğu uğursuzluqla barışmaq istəmir. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Nikol Paşinyanın hökumətin iclasında çıxışı zamanı səsləndirdiyi iddialara dair şərhində bildirilib. Qeyd edilib ki, bölgədə humanitar vəziyyət barədə hal-hazırki iddiaların aradan qaldırılması üçün Azərbaycan tərəfindən təklif olunmuş Ağdam-Xankəndi yolundan istifadənin əksər üz dövlətlər tərəfindən dəstəklənməsinə və bu yoldan istifadə edilməsinə çağırışlara baxmayaraq, Ermənistan başnazirinin bu yoldan istifadəni qəbul etməməsi bu ölkənin bölgədə vəziyyəti daha da gərginləşdirmək niyyətindən xəbər verir. Ermənistanın başnaziri Nikol Paşinyan Qafana gedib. O, Qafan aeroportunda yaradılan şəraitlə tanış olmaq istədiyini deyib. Paşinyan uçuşla bağlı bir neçə qeydinin olduğunu desə də, onları səsləndirməkdən çəkinib. O, gələn həftədən İravan-Qafan müntəzəm uçuşlarının başlayacağını bildirib. Ukraynanın azad edilmiş ərazilərində Ermənistan istehsalı olan piyada əleyhinə minalar aşkar edilib. Bu barədə İnformasiya Müqaviməti Qrupunun hərbi siyasi şərhçisi Aleksandr Kovalenko Telegram kanalında məlumat verib. Aleksandr Kovalenko minaların Ermənistan istehsalı olduğuna şübhə etməməsinə aydınlıq gətirərək deyib ki, onlardan özü şəxsən Qarabağda görüb. Ermənistanın Rusiya ordusuna əvvəllər belə minalar verməsi barədə məlumatın olmadığı da qeyd olunub. Rusiya-Ukrayna cəhfəsində son bir gündə 20 toqquşma qeydə alınıb. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Həm Rusiya, həm də Ukrayna qoşunları müxtəlif istiqamətlərdə hücum əməliyyatları həyata keçirib. Heç bir böyük irəliləyiş əldə olunmayıb. Öz növbəsində Rusiya Müdafiə Nazirliyi də məlumat paylaşıb. Beləliklə, gün ərzində Kupyansk istiqamətində Ukrayna ordusunun 6 hücumu dəf edilib. Həmin istiqamətdə Ukrayna ordusu 125-ə yaxın canlı qüvvə və 2 zirehli döyüş maşını itirib. Geri gəlmişkən, NATO-nun baş katibi Jens Stoltenberg bildirib ki, qurum sona qədər Ukraynanı dəstəkləməyə davam edəcək. Bununla yanaşı Stoltenberg NATO-da müharibəni necə bitirmək və regionda sülhə nail olmaq barədə daxili müzakirələrin davam etdiyini vurğulayıb. Alyansın baş katibi nüvə silahı məsələsinə də toxunub. Onun sözlərinə görə, NATO Rusiyanın nüvə qüvvələrində heç bir dəyişikliyi müşahidə etmir. Buna görə də Şimali Atlantika Alyansı bu sahədə öz siyasətini nəzərdən keçirməyə əsas görmür. Yeri gəlmişkən, Sankt-Peterburq şəhəri bütün gecəni səksəkə içərisində keçirib. Həyəcanlı insanlar polisə dalbadal zənglər edərək göy üzünün tez-tez işıqlanıb qaralması, partlayış səsləri, gürültü barədə məlumatlar veriblər. Polis insanları sakitləşdirməyə çalışsa da, bu narahatlıq bütün gecə davam edib. Polisin açıqlamasından aydın olur ki, Sankt-Peterburqda ötən gecə insanların təlaşına səbəb hava şəraiti olub. Hidrometeoroloqlar əvvəlcədən havanın şimşək çaxması ilə yağmurlu olacağı barədə xəbərdarlıq etsə də, insanlar eşidilən gürültü səslərini və səmanın işıqlanıb qaralmasını dron və raket hücumu sanıb. Kanadanın şimal-qərbini güclü meşə yanğınları cənginə alıb. Yanğın səbəbindən insanların kütləvi təxliyəsinə başlanılıb. Yerli hakimiyyət 20 min sakinin dərhal evlərini tərk etməsi ilə bağlı qərar verib. Bir çox avtomagistrallar bağlandığından təxliyəyə aviasiyada cəlb edilib. Qeyd edək ki, bu il Kanadada 21 min kvadrat kilometr ərazi yanıb ki, bu da rekord göstəricidir. Parisdə Eiffel qülləsindən icazəsiz paraşütlə tullanan şəxs saxlanıb. Fransa mətbuatının verdiyi məlumata əsasən 24 yaşlı gənc Eiffel qülləsinin 3-cü mərtəbəsindən 280 metr yüksəklikdən paraşütlə tullanıb. Həmin şəxs qaçmaq istəsə də aşağıda onu gözləyən polislər tərəfindən saxlanılıb. Bildirilir ki, mühafizəçilər həmin şəxsi qülləyə qalxarkən saxlamaq istəsələr də buna nail ola bilməyiblər. Görünüşü ilə xoş aura yaradan günə baxan. Ölkəmizin qərb bölgəsində indi bu faydalı məhsulun yığımına başlanılıb. Fermerlər satışdan razı olsalar da məhsuldarlıqdan narazıdırlar. Onlar deyirlər ki, günə baxan günəşə ehtiyacı olduğu qədər də suya tələbatı böyükdür. Sahələrdə su çatışmazlığı isə onları çıxılmaz vəziyyətdə saxlayıb.
Səpini aprel ayında aparılan günəbaxan bitkisi avqust ayında yığılır. Hazırda kütləvi günəbaxanın yığımına başlanılıb və sahələrdən məhsul götürülür. Sahələrdən günəbaxan toplayan fermerlər bu ilki satış və qiymətlə bağlı çətinlik yaşamırlar. Əksinə, ötən il 80 qəpiyə satılan günəbaxan tumunun kilogramı indi 1 manat 35, 1 manat 45 qəpiyə təklif edilir. Qiymət yaxşı olsa da, digər ki, məhsuldarlıq ürək açan deyil. Səbəb isə lazımi qədər suyun olmamasıdır. Gördüğünüz bu ərazidə su vermirlər. Yəni bu dəqiqə bunun dənə dolan vaxtı, sulanmaq vaxtıdır. Bəli, axırıncı suyu. Su da vermirlər. 100 hektara yaxın yer əkmişik. Günəbaxan yazda əkmişik. İndi bu vaxtda bitiririk. İndi bu su barədə biraz çətinliyimiz oldu. Bəzi fermerlər taxılın suya daha çox ehtiyacı olduğunu nəzərə alaraq, günəbaxan əksə də eyni aqibəti yaşayırlar. Görürsünüz, yaxşı su olmadığına görə yaxşı arası şey sulanmayıb. Hal-hazırda bu sözü su istəyir, sulansın ki, biz burada yaxşı sulansa, məsələ 3 ton da verir, 2 ton yarım da verir. Həm bizim bu sözü su olmasa, heç biz 500 kilo da məhsul gözləməyiriz. Fermerlər deyir, əgər suvarılma vaxtında aparılarsa, gələcəkdə günəbaxan sahələrinin genişləndirilməsi hesabına məhsulun ölkə daxilində tələbatını tam ödəmək də mümkündür. Məsələ ilə bağlı Axstafa Hidroqovşağı İstismar İdarəsindən bildirildi ki, bu il ambara ötən illə müqayisədə 2 dəfə az su yığılıb. Buna görə də sahələr limitlə su ilə təmin olunur. Bu il istismarma mövsümə başlamamışdan qabaq, yay və qeytası dövründə 47-17 milyon kubmetr su yığılmışdır. Bu isə keçən il müvafiq dövrə nisbətdə təxminən 40 milyona yaxın azdır. Hal-hazırda yay suvarma mövsümü başa çatmışdır. Ambarda 39 milyon suvarma suyu vardır. Rayon Suvarma Sistemləri İdarəsindən isə şifahi olaraq bildirildi ki, su qıtlığı var və ikinci əkin edənlərə bu problemi nəzərə almaları barədə xəbərdarlıq edilib. Hazırda ambara yığılan sudan isə strateji payızlıq taxılın suvarılmasında istifadə ediləcək. Qeyd edək ki, bu il Axstafada 1263 hektar sahədə günəbaxan becərilib. Hazırda sahələrdən toplanan günəbaxan tumları isə bir neçə təmizləmə mərhələsindən keçdikdən sonra yağ və tum emalı müəssisələrinə satılacaq. Ruslan Əhmədov, Aydın İsmayılov, ITV Xəbər, Axstafa. Yaşad düşərgəsinin 5-ci həftəsində yeniyetmələr günə proqramlaşdırma təlimi ilə başlayıblar. Masterclass ərzində proqramlaşdırmada ardıcıllığın əsas elementləri müzakirə edilib. Günün ikinci yarısında yeniyetmələrin görüşünə gələn DJ Fatih iştirakçılar arasında bilik yarışı keçirib. Axşam isə düşərgə iştirakçıları film izləyiblər. Sonda bir anonsu nəzərinizə çatdırmaq istəyirəm. Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasında müzakirə edilən məsələlər saat 19:30-da diqqət mərkəzinin xüsusi buraxılışında olacaq. Diqqətdən qaçırmayın. İTV Xəbərdən çatdıracağımız bunlardan ibarət idi. Sağ olun, salamat qalın.